Azərbaycan Qızıl Aypara Cəmiyyəti Qızıl Ürək adlı xeyriyyə tədbiri təşkil edib. Azərbaycan Qırmızı Aypara Cəmiyyətinin il ərzində gördüyü işlərin hesabatı, gələn il görüləcək işlər barədə məlumat verilib. Qızıl Ürək müsabiqəsinin əhəmiyyətindən danışılıb. Azərbaycanda ən böyük humanitar təşkilat bizim dayanımızdır. Azərbaycan Qızıl Aypara Cəmiyyəti ictimai təşkilat olduğuna görə yani ki bizim demezdim ki aslığımız ama bizim tərəfdaşlığımızın neticesi olarak biz az təminatlı insanlara həssas təbəqəyə yardımcı ve köməkçi oluruq. Bunun için de bizim dostlarımızın desteği mütləq olarak vacibdir. Bir il ərzində Azərbaycanda xeyriyyəçi və mecenatlıqla məşğul olan və bir çox tədbirlərdə Aypara Cəmiyyətinə dəstək duran təşkilatlara, insanlara, fiziki şəxslərə, hüquqi şəxslərə yəni o nominasiyaya təqdim olunacaq.